Hər vaxtınız xeyir. Problemlərdən nə qədər uzaq olmaq istəsək də, onlar və onları yaradan amillər yenə də var. Və əgər siz hər hansı bir problemlə qarşılaşsanız, komandamız onu hər an işıqlandırmağa hazırdır. Yetər ki, siz probleminiz haqqında məlumatı Nərimanov rayonu Əhməd Rəcəbli küçəsi 221 ünvanına məktub şəklində göndərin. Məktubda adınızı, soyadınızı və əlaqə telefonunuzu göstərməyi unutmayın. Həmçinin bizim 055 510 0202 qaynar xəttimizlə də əlaqə saxlaya bilərsiniz. İndi isə verilişimizdə sizə təqdim edəcəyimiz sujetlərin anonslarına baxaq. Albalılıq masivinin yol problemi. Qubanın bir məhəlləsinin sakinləri problemə üz tutdu. Sosial şəbəkələrdə yayılan gəlinin qaynana tərəfindən döyülməsinin təfərrüatından danışacağıq. Quba rayonunun 2-ci növbədi kənd sakinləri 30 ilə yaxındır ki, qazlarının olmasından şikayət edirlər. Sözü gedən vətəndaşların problemi növbəti sujetimizdə bölgə müxbirimiz Rauf Əhmədov tərəfindən işıqlandırılacaq. Küçənin bir tərəfində qaz var, digər tərəfində isə yox. Söhbət Qubanın 2-ci Nüqədi kəndinin 8-ci məhəlləsindən gedir. Sakinlər bildirir ki, 30 ilə yaxındır qaz problemindən əziyyət çəkirlər. Kimin imkanı var, fərdi şəkildə mənzilinə qaz çəkib. İmkanı olmayan 80-ə yaxın ailə isə hələ də odundan istifadə edir. Mən yəni ki, 1992-ci ildən bu məhəllədə yaşayıram. Harası 30 ilə yaxındır. Məhəllənin aşağı başında qaz var, yuxarı başında qaz var. Ortaqda 200 metr yerdə qaz yoxdur. Yəni, kim imkanı varsa pulu vası çəkdiriblər. Qaldı bu təzə məhəllə sanılır burada, bizdən qabağa da, dağ tərəfə. Arası bir 70-80 ev də var. Bizdən sonra köçüb gələn adamlar, cəmaat. Onların şahidlə qazlandır. Bizdən yüksək dağlarda, yüksək kəndlərdə qaz var. Biz kənti sentr yerində, şəhəri sentr yerində, düz yerində biz qaz tapa bilmirik. 300 manat verib bir maşın odun alaq. 300 manatımız bizi qışı yarısını eləmir. Mən özüm yaşlı adamam. Qışı zülümlə, körpə uşaqlarımı zülümlə, zillətlə çıxartdıraq. Çox əzərlə çıxartdıraq. Xahiş eləyir bütün qurumlardan. Bizi kömək eləsinlər. Bizi şıxar çəksinlər. Sakinlərin sözlərinə görə alternativ yanacaq mənbəyi kimi istifadə etdikləri odunu da əldə etmək çox çətindir. Bu səbəbdən də bəzi ailələr şəhərə köçmək məcburiyyətində qalıb. Ekologiya imkan vermedi meşeden odun kırıp getirak. Koymayarlar bizi. Ne yandırak biz? Çoxu şehirde gidip kiraya kaladı. Burada gaz problemi. Da gaz yoktu diye gidip kiraya kalarlar şehirde. Biz ne niyak? Bizi bir çıkış olur. İmkanımız yoktu ki odun alalım kardeş. Hamımız kasıp yetim küsur uşaqlar da hamısı. Kasıp küsurdu. Körfe nevelerim mektebe gidiyordu. Səhər səhər odunla, ocağını mən olaya yola salabilmiyordum. Üzüm xəstə adam, ikinci grup əlil. Dağa gidənim yox, kasıb adam. Mən nə tərliyim ki bu qaz söhbəti? 2-ci Nüqədi kəndinin 8-ci məhəlləsinin mavi yanacaq problemi ilə bağlı Azərqaz İstehsalat Birliyindən bildirildi ki, əraziyə qurumun əməkdaşları baxış keçirəcək və məsələ cari il ərzində həllini tapacaq. Quba rayonunun 2-ci Nüqədi kəndində bir ərazi var ki, orada 100-ə yaxın fərdi yaşayış evi tikilib. Massiv kimi formalaşmış, genişlənmiş bir ərazidir. Bu ərazi ilə tanışlıq və eyni zamanda da layihə işlərinin həyata keçirilməsi üçün Azərqaz İstehsalat Birliyinin əməkdaşları orada olacaqlar. İlkin mərhələdə yenə qeyd edirəm ki, layihə məsələlərinə baxılacaq. Daha sonra isə tədbirlər planına salınaraq cari ildə paylayıcı qaz xətlərinin çəkilməsini həyata keçirməyə çalışacaq. Belə əziz sakinlər, adiyyatı qurumun cavabını eşitdiniz. İndi bir qədər də səbr edib ilin sonunu gözləmək lazımdır. Verilişimizə Albalılıq masivinin sakinləri müraciət ediblər. Əməkdaşlığımızla görüşən vətəndaşlar təmirli, asfalt örtüklü, işıqlandırılan yol ilə adımlayacaqları günü həsrətlə gözlədiklərini deyir. Xəzər rayonu Buzovna qəsəbəsində Albalılıq adlanan yaşayış masivi var. Masivdə yaşayan sakinlər ögey münasibətlə qarşılaşdıqlarını deyirlər. Çünki ərazi olaraq Buzovna qəsəbəsinə aid edilsələr də yaşayışları fərqlənir. Doğrudur, sakinlər son illərdə bir sıra infrastruktur layihələrin icra edildiyini, yaşayışlarının yaxşılaşdığını qeyd edirlər. Amma bir problemləri var ki, o həll olunana oxşamır. Bu, yol problemidir. Mən artıq 10 ildir burada yaşayıram. Biz televiziyaya baxırıq, mətbuatı maraqlanırıq. Baxırıq ki, belə ucqar kəndlərə, kanalığa bir asfalt çəkilir, kanalizasiya çəkilir. Biz sevinirik, biz onu xarid edirik. Amma burada Bakının içərisində biz bu toz torpağın içində yaşamamız
İnandırım sizi ki bir istiyoruz ki öyle derhal buradan köşe harası biz de gideyiz o yerlere ki bizim de şu olmasa ayağımız bir asfalta değilsin. Ve şu olmasa bir Allah şükür diyeyim. Esas problemimiz küçemizin berbat olmasıdır. Asfalt cihetten körlük çekirik. Suyumuz var, ışığımız var, gazımız var. Əhalinin gümrahdır, çox yaxşı yaşayırıq. Bir dənə bu kanalizasiya sistemi, yol düzəlsə, hamı kimi biz də sevinərik. Asfaltsız yol sakinlərin həyatında bir sıra problemlərə səbəb olub. Yaşadıqları ərazidən uzaqda yerləşən poliklinikaya, məktəbə avtomobillə üz tutmaq istəyən sakinlər tez-tez xarab olan maşınlarına köks ötürmədən baxa bilmirlər. Yayda vəziyyətimiz çox çətin olur. Bax, toz torpağı özünüz görürsünüz. Mümkün deyil. Bari açmaq göz boş üçün insan. Qışda da qızım, bax, bu sel su buranı götürür. Allahın olsun. Qum da özü bir maşın gedib gəldikdən yırğalayır. Belə görsən, böyük-böyük çalarlar yaranır. Məcburuz cibimizdən deyib, pul verir, çökürük. Pul verir. Olmur axı, bu saatı pandemiyadır, bu saatı çətindir. İnsanlar işləmir çoxu, hamı ailəsinin gücünlə dolandırır. Məcburiyyət qarşısında o ki, olmasa o yola da biz cibimizdən hesab edirik. Sakinlərin şikayətini Xəzər rayon icra hakimiyyətinə çatdırdıq. Qurumdan bildirdilər ki, Buzovna qəsəbəsinin tərkibində olan alballıq yaşayış massivinin problemindən xəbərdardılar və artıq asfaltlanmalı olan küçələr siyahıya alınaraq plana daxil edilib. Planın icrasına gəlincə, o da yaxın müddət ərzində mərhələli şəkildə baş tutacaq. Yəni, sakinlərin əziyyətli günlərinin sonuna az qalıb. Yetər ki, biraz da səbirli olsunlar. İndi işıqlandıracağımız şikayətimiz Sabunçu rayonu Maştağı qəsəbəsi Gülçülü safxozunda yaşayan sakinlər tərəfindəndir. Onların şikayəti təkcə yolsuzluqla bağlı deyil. Sakinlər uzun illərdir ki, onlara rahatlıq verməyən problemlərini bizimlə bölüşüblər. Yay günlərinin gəlişini hamıdan çox onlar arzuluyur desə, yanılmarıq. Çünki yaşadıqları küçənin ən yaxşı halı məhz yayın qızmar günlərinə təsadüf edir. Yağışlı, qarlı mövsümlərdə isə ərazinin halından danışmağa dəyməz. Söhbət Sabunçu rayonu Maştağa qəsəbəsi Gülçülük safxozu adlanan ərazinin bərbad yollarından əziyyət çəkən sakinlərindən gedir. Yolun bərbad, keçilməz vəziyyətdə olması avtomobillərin hərəkətində əməlli çətinlik yaradır. Belə desək, yol yol olmaqdan çıxıb. Dəfələrlə mənim özümün təzyiqim olub, şəkərim var, skoraya yardıma təcili eləmişik ki, tez bizə yardım eləsin. Təcili yardım gəlib, görüb yolumuz bərbad gündədir, bu əraziyə girmir, deyir, çətinlik çəkirik, maşınımız sınır. Mənim dəfələrlə, bax, bu yol ərazidə işə gedirəm, özüm hər səhər 6-da. Bax, burada itlərin əlindən tərpənmək olmur. Daş atırsan, it adama cunur. Bax, bu yolla qayıb, mən gəlmişəm, müştəri gəlib, aparmağa gəlmişəm buradan. Yollar pis gündədir. Xahiş edirəm, bu yolla bir baxsınlar. Nə kimi əziyyət çəkdiniz? Bilmiyorum. Çox zülüm çəkdim, var öyle, çox. Uşaq var, məktəb var, gelib gəlman canma yaşayır, yol düzəlməlidir. Dolub daşan zibilliklər ətrafa yayılan üfunətiyi. Bəli, qəsəbə sakinlərini narahat edən əsas problemlərdən biri də ərazidə antisanitar vəziyyətin hökm sürməsidir. Hətta vəziyyət o həddə qədər gəlib çatıb ki, sakinləri bəzən zibili küçənin kənarına qoymalı olurlar. Bu hal isə heç onlara da xoş deyil. Yollarımız bərbaddır. Zibilxana, zibil yeşikləri qoyulmur. Uşaqları, mən şəxsən öz uşaqlarımı axşam biraz hava qaraldı, mağazaya göndərə bilmirəm. Qorxurlar. Dəfələrlə mən gedib gələnəm bu işə görə gedirəm. İt əlindən yer yoxdur. Nə bilim, dəhşət bir vəziyyətdədir də. Hamı, biraz axşam qaranlıq düşdü, heç kəs çölə çıxa bilmir itlərin qorxusundan. Həm də ki, bu zibillik vapşi, yayda milçək əlindən, ağcaqanad əlindən, üfünət əlindən durmaq olmur. Hamısı yığılır ora. Yollarımız bərbad. Mən demək olar ki, qışda uşaqlarımı burada oxuda bilmirəm. Özümlə daşıyıram şəhərə, şəhərdə oxuram. Hal-hazırda burada məktəblər var, amma yola görə gedə bilmirlər. Özümlə daşıyıram, aparıram, qoyuram valideynim gələ, orada oxuyurlar. Yollar demək olar ki, ayaqqabı çatdırmaq olmur. Əlimizdə su aparam, mən şəxsən özüm aparam astanovkada.
Tulkada çatıram, Asanokaya ayakkabımı yuyuram, minirəm avtobusa, çıxıb gedirəm şəhərə işə gedirəm. Taksiyə deyirsən, deyir ki, xəritədə yoxdur bura. Bu nə deməkdir? Xəritədə yoxdur. Su part deyir, gəlmək istəmirlər. 6 gündür bir su idarəsinə zəng edir, susunub gəlincə. Gəlmirlər. Bu yola heç kim gəl. Evi satmaq istəyirəm. Maklere deyirsən, gəlin evə baxın. Deyir, mən bura gələ bilmərəm. Bağışlayın, mən maşınla bura gəl. Evə baxmağa belə gəlmək istəmir. Siz təsəvvür edirsiniz. Antisanitariya səbəbindən əraziyə toplaşan sahibsiz itlər də sakinlər üçün real təhlükəyə çevrilib. Küçədəki sahibsiz itlərdə peyvəndlənmə prosesi aparılmadığı üçün sakinlər həm də quduzluq təhlükəsindən narahatdılar. Keçən il bu vaxtı uşağımı məktəb aparırdım. Şimdi bu yolda, bax burada. Burada olmuşdu. Bəli, bəli. İt üstümə cumdu, uşaq da yanımdaydı. Yolda uşağı tələdim o yana, it mənim üstümə cumdu. Qolumdan dişlədi, qışqırtma, qonşular gəldi. Hər hansıdır, qolumda da, burada da izlər var, yəni çox yerimdə. Bəli, bəli. Bu, bax bu hissə də mənim qolumu dişlədi. Yəni özümə də kiş qoyulub dünyana bu zibilliyə görə. Sakinlərin qarşılaşdıqları yol problemi ilə bağlı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi ilə əlaqə saxladıq. Qurumun mətbuat xidmətinin rəhbəri Anar Nəcəfli məsələyə aydınlıq gətirdi. Məlumat üçün bildirim ki, qəsəbə daxili və kənd daxili küçə və yollar bir mənalı şəkildə yerli icra hakimiyyəti və bələdiyyələrin balansındadır. Agentliyimiz yalnız mövcud investisiya proqramı çərçivəsində nəzərdə tutulan küçə və yollarda təmir işlərinin həyata keçirilir. Bu yüzden söz gedən ərazidə təmir işləri nə zaman aparılacağı ilə bağlı bizdə hər hansı bir məlumat yoxdur. Onu əlavə edeyim ki, ümumilikdə ölkə başçısının tapşırığına əsasən qəsəbə daxili küçə və yolların təmirinin 2023-cü ildə daxil olmaqla aparılarak yekunlaşdırılması nəzərdə tutulur. Ərazidə hökm sürən antisanitar vəziyyətlə bağlı ərazi üzrə cavabdeh qurum Maştağa qəsəbə bələdiyyəsi ilə əlaqə yaratmağa çalışdıq. Bələdiyyə sədri müsahibə vermədən imtina etsə də, ərazidə mövcud olan antisanitar vəziyyətə görə bir növ sakinləri günahlandırdı. Sabunçu rayon icra hakimiyyəti mənzil kommunal təsərrüfatı birliyinin böyük müfəttişi Elnur Nadirov problemlərin aradan qaldırılması üçün hazırda əraziyə baxış keçirildiyini bildirdi. Hal-hazırda kommunal təsərrüfat idarəsinin işçi qüvvəsi və texnikası qeyd olunmuş yerə yönləndirilir. Qısa zaman ərzində nöqsan aradan qaldırılacaq. Həmin yerdə tullantılar üçün konteynerlərin qoyulması bugün üçün mümkünsüzdür. Çünki yol olmadığı üçün, yol infrastrukturunun olmadığı üçün müvafiq texnika konteynerləri götürə bilmir. Əgər problemlərin həlli bu qədər rahat idisə, maraqlıdır. Niyə bu vaxta qədər həllini tapmayıb? Belə çıxır ki, adiyyatı qurumlar problemlərdən sadəcə televiziyalar vasitəsilə xəbər tuturlar. Görəsən, vəd verildiyi kimi Maştağa sakinlərinin problemləri öz həllini tapacaqmı? Bax, onu zaman göstərəcək. Əmin olmaq istərdik ki, bu reportajımıza baxan aidiyyəti qurumların nümayəndələri heç olmasa indən sonra bu problemə biganə qalmayacaqlar. Aprelin 20-si Real TV-nin problem verilişinin 055-510-0202 qaynar xəttinə gəlinini döyən qaynananın videosunun linkini göndərmişdilər. Linki açıb baxdıqdan cəmi bir neçə dəqiqədən sonra videonun ümumi izlənməsi mümkün olmadı və biz də o videonu nə paylaşmaq, nə də məsələni araşdıra bildik. 8 gündən sonra, yəni bugün, sözü gedən görüntülər sosial şəbəkələrdə yayılaraq böyük ajataş yaratdı. Bəs görən nədən 8 gün sonra bu görüntülər gündəmə gəldi? Ailə məişət zorakılığı mövzusu üzərində pul qazanmaq, yoxsa şou yayımlamaq edimi məqsəd? Kim bilir, videonu şərəfsizcəsinə gülərək çəkib paylaşmaq isə bugün vicdansızlığın demək olar ki, ən yüksək nümunəsidir. Çünki çarəsiz və gücsüz birinin əzilməsinə gülərək reaksiya vermək ya psixoloji problemdən irəli gələr, ya da vicdansızlıqdan. Məsələni İlkin Abbas araşdırıb. Gəlinini döyən qaynana özünü sanki rəqibi ilə ringə çıxmış kimi zənn edir. Yoxsa niyə belə hikkə nümayiş etdirsin axı? Elə atalarımız burada deyib, qaynana, məyər gəlin olmamsan, nədir bu qəzəbin, hikkənin səbəbi? Görüntülər Lənkəran rayonu Yuxarı Nüvədi kəndində çəkilib. Videodan da gördüyünüz kimi qaynana gəlininə qarşı təkramiz ifadələr işlədərək onu döyür. Girdənaz adlı bu xanım gəlinin başına ağır zərbələr endirir, ürəyi soyumur və bunu dəfələrlə təkrarlayır. Qaynana gəlin mövzusunu kənara qoyub, məsələyə bir az fərqli prizmadan yanaşaq. Şiddətin istənilən forması qəbul edilməzdir, amma hamilə qadına əl qaldırmaq daha dəhşətlisidir. Yuxarı Nüvədi kənd bələdiyyəsinin sədri bu halın birinci və baş verdiyini, əvvəllər bu ayı
ailədə belə bir problem yaşanmadığını bildirdi. Ailənin qonşuları isə məsələyə tam fərqli münasibət bildirərək mübahisə hallarının tez-tez yaşandığını iddia etdilər. Qonşular bildirir ki, gəlinin döyülməsi ilə bağlı dəfələrlə polisə müraciət etmək istəsələr də, o buna narazılığını bildirərək deyib ki, döyülən də, söylən də mənəm, siz qarışmayın. Sizcə bu sözlər biraz müəmmalı deyilmi? Məsələ ilə bağlı Ailə Qadın Uşaq Problemləri üzrə Dövlət Komitəsinin mətbuat katibi bildirdi ki, Lənkəran şəhəri Yuxarı Nüvədi kəndində gəlinin qaynanası tərəfindən döyülməsi faktı ilə bağlı məsələ araşdırılır. Sosial şəbəkələrdə və internet səhifələrində yayılan informasiyadan dərhal sonra məsələ ilə əlaqədar şəhər icra hakimiyyətinin nəzdindəki gender zorakılığı və uşaqlara qarşı zorakılıq üzrə monitoring qrupu və Daxili İşlər Nazirliyinin əməkdaşları dərhal məlumatlandırılıb. Şəhər icra hakimiyyəti başçısının müavini, monitoring qrupunun rəhbəri Rəslə Arifqızı komitəyə məlumat verərkən bildirdi ki, məsələnin araşdırılması məqsədi ilə ailə icra hakimiyyətinə dəvət edilib. Ona görə də bütün hallarda məsələyə hüquqi qiymət veriləcək. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyindən də münasibət öyrəndik. Oradan bildirildi ki, qaynananın hamilə gəlini döyməsi ilə bağlı sosial şəbəkələrdə yayılan görüntülər Lənkəran şəhər polis şöbəsində araşdırılır. Lənkəran rayonu Yuxarı Nüvədi kəndində yaşayan 1946-cı il təvəllüdlü Girdənaz adlı xanımın 1990-cı il təvəllüdlü gəlini Rəmziyəni döyməsi faktı üzrə ekspertiziya təyin edilib və rayon polis şöbəsində tədqiqat araşdırmaları davam etdirilir. Nə qədər ki, oğlunun həyat yoldaşına gəlin mənim süpürgəmdir, harada qoysam, orada da qalmalıdır fikri ilə yanaşan qaynanalar var, qız gəlinlərimizin başında hələ çox süpürgələr sınacaq. Qadının döyüldüyünü görüb köməyə getmək əvəzinə telefonla videoya çəkən gülən qonşular da qadına əl qaldıran qaynanadan fərqli deyillər. Şiddəti edəndə bunu görüb, susan da eyni dərəcədə günahkardır. Allah insanı belə qaynana və qonşulardan qorusun. Son vaxtlar sosial şəbəkələrdə yayılan xoşagəlməz video görüntülərin sayı hesabı yoxdur. Çalışın nə bu video görüntülərin qəhrəmanına çevrilin, nə də ki onların yayılmasında vasitəçi rolunu oynayın. Problem verilişində bugünlük sizə çatdıracağımız bunlardır. Şikayətləriniz üçün daim açıq olan qaynar xəttimizi bir daha xatırlatmaq istərdik. 055-510-0202 Sabah yenidən görüşmək arzusu ilə sağ olun, salamat qalın.